dekabr ayının biri 2020 yıl. Azərbaycanın dövbər yüksələrindən biri olan Laçın artıq azaddır, işğaldan azad olundu. Elə ona görə də bütün Laçınlılar Laçının azad olunmasına görə zəfər yürüyüşü edirlər bayraq küçələrində. Laçının zəfər yürüyüşünə qatılan Laçınlılar arasında Laçından çıxdığı maşın ilə gələnlər də vardı. Teymur Askişi 1992-ci ildə ailəsi ilə birlikdə bu maşın ilə Laçından Bakıya gəlib. Elə həmin gün də əhd edib ki, Laçın azad olunanda həmin maşın ilə Laçına qayıtsın. Azərbaycanın növbəti dilbər güşələrindən biri Laçın artıq azaddır. Laçının azad olunduğu gün Laçından gətirdiyi maşın ilə, Laçından minib Bakıya gəldiyi maşın ilə hazırda bu gözəl, bu özəl günü qeyd eləməyə gəlib Axsaqqal. Xoş gördük, gözümüz aydın, bayramımız mübarək. Çox sağ olun, minnətdarım hamınıza. Bu günləri mənim sevincimin həddi hüdudu yoxdur. O qədər sevinirəm ki, hətta gözlərim yaşarır. İnanırsınız? Bu Laçından çıxanda bu maşınla çıxmışam. Bu günə qədər 28 ildir saxlayıram ki, bu günü gözləyirdim ki, bu maşına da qayıdım Laçına. Allaha şükür ki, bu günə qovuşmuşuq. Fəxr eləyirəm ordumuzla. Ordumuz var olsun. Prezidentimiz var olsun. Qarabağ Azərbaycandır. Olduğu kimi saxlamısınız görürəm ki, maşını Laçından. Olduğu kimi saxlamısınız maşını. Laçından gəldi. İndi Allah qoysa gedəndə amma. Gedəndə bu maşını düzəltdi. Uşaqlar deyir ki, oğlanlarım deyir ki, gedəndə düzəldib aparacaq. Belə get, belə getməyəcək. Belə saxlamışam ki, yəni görüm ki, bu maşın bu gündədir. Dayı, ayın neçəsi çıxmışsınız? May ayının neçəsi çıxdınız Laçından bu maşından? 18-i çıxmışam. Mən 16-sı çıxmışam. 16-sından sonra kəndə rayona girmək mümkün olmayıb. 28 il sonra arzusuna çatan Teymur Askişinin də bütün Laçınlılar kimi sevincinin həddi hüdudu yox edib. Çünki artıq bu gün bütün arzuların Çin olduğu gündür və həm Laçın, həm də bütün işğal altında olan torpaqlarımız azaddır. Qarabağ isə Azərbaycandır.